Bu dedə görə gəlmişik. Çox sağ olun, çox sağ olun. Təqdimatı da Allah qılar hamımızı. Hamımızı Allah qılar. Ya, burada yəni demək olar ki, bizim hamımızın tipidir. Yəni bizim hamımıza örnək olan bir mövzudur. Hamımız. Ha. Klipdə sizi cəmi 3 saniyə gördük. Yəni orada biz necədir? Məsələn, ondan mənim görüşməyimdən getmir ki. Orada məsələ, əsas məsələ odur ki, bu gözəl bir mövzudur, gözəl ifadır, yəni bu ibrətamiz, yəni bütün gənc nəsillərə, ümumiyyətlə hər kəsə bir nəsihətdir ki, yəni baxıb ibrət almalı bir mövzudur. Yəni mövzunu bilirsiniz də, mənə 100 il ömür arzulamayın. Yəni ki, mənə orada belədir ki, məna ki, mənə elə bir ömür arzulayın ki, mən başqalarına faydalı ola bilim, başqaları üçün, insanlar üçün yaşamaq istəyirəm. Bu dünyadan ləyaqətlə, köçəndə də ləyaqətlə köçüm, yəni izim qalsın. Bir, bu qala bizim qala, tikmədim ki, özüm qala, tikdim ki, izim qala. Yəni burada da bu mənadır, ona görə bunu düşündük ki, mütləq olaraq belə bunun təqdimatı mütləq olmalıdır. Müəllim, siz özünüz nə işlə məşğulsunuz, haralardasınız, görsənmirsiniz nəsə? O barədə danışmaq. Niyə danışmaq istəmirsiniz? Hələlik, hələlik. Mətbuat buradadır. Yəni, mətbuat hamımız buradayıq, onun əsas üçün gəlmişik. Əsas suallarımızdan biri, siz azıq görürük. Yox, hal-hazırda mən müəyyən gələcəkdə layihələr var. Nə kimi layihələr? Yaxın gələcəkdə, hansı layihələr? Yaxın gələcəkdə var, deməli, Hüseyin Cavidin sözlərinə, deməli, bizim bir layihəmiz olacaq. Deməli, Şeyx Sanan əsərindən bir mövzunu işləyirik. Allah qoysa, o olacaq. Yəni, nə olacaq? Mahnı olacaq, nə olacaq? Yox, o bir mahnı yox, o bir sizcə Muğam Sayağı belə bir kompozisiya olacaq. Bəli, belə sintez Muğam və cazın sintezindən ibarət. Belə, mən ifa edəcəm Hüseyin Cavidin sözlərini, Şeyx Sanan əsərindən olan parçaları ifa edəcəm. Və müşahidə olacaq estrada janrında, yəni caz. Sizin öz ansambliniz olacaq, siz müşahidə edən, yoxsa kimlərlə işləyəcəksiniz bu layihədə? Var müəyyən musiqiçilər var, çox gözəl istedadlı, Hicaz qrupu. Ziyana, Eurovision Hicaz, yox hansı? Yox, Eyyub mənim öz ansamblidir. Başqa kimlər olacaq bu layihədə? Başqa hələ ki, mən özüm hələ ki, heç. Başqa hansı layihələriniz var? Hələ ki, ancaq bu. Uşaqlar, suallarınız yoxdur, yəni burada Eyüb Yaqubov. Eyüb müəllim özünü aktor kimi sınadı. Ümumiyyətlə, gələcəkdə olacaq mı? Aktor kimi özünüzü sınadınız. Klipdə özünüzü aktor kimi, amma heç... Klip gözlənilirmi? İnşallah, aktor deyəndə ki, ümumiyyətlə, mahnının, hər bir mahnı ifəniyəndə, həm də eyni zamanda aktor kimi olursan da, hər bir mahnıda. Yəni, yəni həmişə... klip soruşmaq istəyir, klip olacaq mı? Klip, Allah qoysa, hələ düşünürük də, inşallah. Yəqin ki, əlbəttə mövzular var ki, gələcəkdə Elçin İmanovla Kain Müşibidin daha bir şeiri var, Gecə Düşüncəsi şeirinə mahnını hazırlaşırıq, mahnını rəndə yazmalar. Allah qoysa onun klipi də inşallah olacaq. Olur olsun. Sizin yaradıcılığınızda mahnınızın sözlərini əsasən klasik belə deyək də, klasik şairlərinizdən, şeirlərindən götürmüşsünüz. Müasir belə deyək də, gənc yazarların, şairlərin yaradıcılığına niyə müraciət eləmirsiniz? Bəyənmirsiniz? Yo, nə mən, sizi qan eləmir? Yo, çox sevirəm. Bizim maşallah gözəl şairlərimiz, çox istedadlı gözəl şairlərimiz var. Şairlərimiz, şair. Yəni, mənim, misal üçün, müəyyən işlər görmək üçün bir vaxt gedir. Nəsə bir iş görürsən, ortaya çıxardırsan. Ona görə də bu da təbiidir ki, mən düşünürəm ki, gec-gec çıxıb, amma nəsə bir gözəl bir mənalı iş görmək tərəfdarıyam. Amma burada da elə bir sanki qaçmağa çalışırsınız, mən gedim, mən gedim. Yox, mən amma tədbirə gələk, bir tədbirə biz necə çox danışmaqdan var, düşünürəm mənası olmuşsun. Kısa, lakani, düşünürəm ki, burada da bu günləri əsas bu mövzuya görə yaşamışım. Ona görə başqa bir şeylər, bu saat mən özümü toparlaya bilmirəm. Amma mənə də gəlir ki, eyni zamanda nəsə deyə bildim mənə belə gəlir. Elməlim, bəs nə deyirlər ki, klipi Eyüb Yaqubovundayım?
Yox, bu elə demək olar ki, elə məcbur həm də düz eləcək. Çünki mənim belə deyək, ustadım, mənim böyük əzizim, böyük qardaşım və həm də sənətdə və həyatda mənə həmişə öz nəsiyyət verir. Bu adı Əsədoğlu klipi elə öz klipim hesab edirəm. Sağ ol, çox sağ ol.